Yük avtomobillerinin sürücüleri bu istisnadan istifadə edib özleriyle başka bir sərnişin aparmasınlar. Həmin şəxsin yükü adiyyatı olmadığı təqdirdə karantin rejiminin pozulması halı kimi qiymətləndirib inzibati məsuliyyətə cəlb olunacaq. Qafqaz Info xəbər verir ki, bu sözleri Baş Dövlət Yol Polisi İdarəsinin mətbuat katibi Kamran Əliyev İTV-nin efirində deyib. O bildirib ki, martın 29-undan etibarən bütün şəhərlər və rayonlar arası nəqliyyat vasitələrinin hərəkəti məhdudlaşdırılıb. Daha ətraflı o xazın təqdim etdiyi növbəti materialdır. Bugün səhər saatlarında əvvəlki günlərlə müqayisədə sıxlıq bir neçə dəfə azdır. Oxaz xəbər verir ki, bu barədə Bakı Metropoliteni QSC-nin hərəkət xidmətinin rəisi Etibar İsayev ATV-nin canlı efirində məlumat verib. O bildirib ki, Nazirlər Kabinetinin qərarına əsasən Bakı Metropoliteni səhər saat 7-9 arası fəaliyyət göstərib. Etibar İsayev onu da əlavə edib ki, qatarların intervalında dəyişiklik olmayıb. Xatırladaq ki, Nazirlər Kabineti yanında operativ qərargahın Azərbaycanda xüsusi karantin rejiminin gücləndirilməsi haqqında qərarına əsasən bu gündən Bakı metrosu üçün yeni iş vaxtı müəyyən edilib. Martın 29-undan Bakı metrosunun iş vaxtı səhər 7-9 və axşam 17-20 arası olacaq. Azərbaycanda 29 mart saat 00-dan etibarən xüsusi karantin rejimi gücləndirilib. Bu haqda daha ətraflı Oxazın təqdim etdiyi növbəti materialda tanış ola bilərsiniz. Xüsusi karantin rejiminin tətbiq edilməsinə baxmayaraq hələ də bəzi vətəndaşlarımız özünə təcrid tədbirlərinə adekvat davranmırlar. Bakı Nəqliyyat Agentliyindən verilən məlumata görə Koroğlu Nəqliyyat Mübadilə Mərkəzində perondan kənar ərazidə insanlar müəyyən qrup halında toplaşır ki, bu da mövcud epidemik vəziyyətdə yoluxma riskini artırır qeyd edilənləri nəzərə alaraq Koroğlu Nəqliyyat Mübadilə Mərkəzində perondan kənar skamyalar və digər oturacaq yerlərindən istifadəyə qadağa qoyulub. Vətəndaşlarımızdan xahiş edirik ki, xüsusi karantin rejimi davam etdiyi müddətdə Koroğlu Nəqliyyat Mübadilə Mərkəzində yalnız müntəzəm marşrut xətləri üzrə avtobusların xidməti lərindən istifadə etsinlər. Həmçinin tövsiyə edirik ki, özünə təcrid tədbirlərinə uyğun davransınlar. Digər şəxslərlə minimum kontaktda olmaq insanların sıx toplaşdığı yerlərə getməkdən çəkinsinlər. Azərbaycan mədəniyyətinin inkişafında uzun müddətli səmərəli fəaliyyətinə görə Şəfiqə Haşımqızı Məmmədova 1-ci dərəcəli əmək ordeni ilə təltif edilib. Azərbaycan Respublikasının prezidenti İlham Əliyev martın 29-unda bununla bağlı sərəncam imzalayıb. Bugün Azərbaycan Mərkəzi Bankında Dövlət Neft Fondunun iştirakı ilə növbədən kənar valyuta hərracı keçirilib. Bu barədə Mərkəzi Bank məlumat yayıb. Bankın məlumatına görə hərracda dollara tələb martın 19-da nisbətən 137,2 milyon ABŞ dolları və ya təxminən 2,3 dəfə azalaraq 106,5 milyon ABŞ dolları təşkil edib və tam təmin olunub. Hərracda manatın orta çəkili məzənnəsi 1,10,7 min səviyyəsində formalaşıb.